Salam əzizlər, dəyərli tələbələr. 17 mart 2024-cü il tarixində master nömrə 1 tədris mərkəzində keçirilmiş ümumi sınav 2 imtahanının rus dili fənni üzrə suallarının izahını sizə mən Reyhan müəllimə təqdim edəcəm. Bildiyiniz kimi ilk öncə xarici dildəki dinləmə səslənir və gəlin biz də vaxt itirmədən həmin o dinləməyə qulaq asaq, onun yazılı versiyasına baxaq. Sonra suallarla tanış olaq və izahlara qulaq asaq. Buyurun, dinleyin. Бухарский караван-сарай. Одним из важнейших элементов восточной архитектуры были караван-сараи. Ни один восточный город не обходился без них. На многочисленных торговых путях с востока на запад строились сотни караван-сараев, которые были жизненно важны для нормального функционирования торговых путей. Они были местами отдыха на Ближнем Востоке и в Центральной Азии и располагались в ненаселенной местности. Все караван-сараи делились на два вида – открытые и закрытые. Закрытые караван-сараи представляли собой маленькие крепости, которые в случае опасности могли отбить нападение. Это были одноэтажные и двухэтажные здания, окруженные крепостной стеной. Внутри здания находились складские помещения, конюшни, а также жилые покои. Открытые караван-сараи были характерны для города. Они больше напоминали гостиницы с конюшнями и загонами для животных. Здесь были бани, чайхана и другие постройки и учреждения, необходимые путешественникам. Бухарский караван-сарай в Баку служит примером открытого типа караван-сарая. Он расположен в Чари-Шахаре и имеет квадратную форму. Внутренний дворик был приспособлен для отдыха. Здесь имелись отдельные кельи для индивидуального проживания. По всему периметру здания расположены арки, которые придают караван-сараю внушительный вид. Караван-сарай был построен в конце 15 века на торговом пути, проходящем через Шамахинские ворота. В нем останавливались купцы и путешественники из Средней Азии, в частности из Бухары, поэтому народ и называл его Бухарским. Bu bizim dinleme metnimiz idi. Gəlin metnin Azərbaycanca tərcüməsini sizə təqdim edin. Ondan sonra suallara baxaq. Söhbət karvansaraylardan gelir, Buxar karvansarayından. Şərq memarlığının ən mühüm elementlərindən biri karvansaraylar idi. Heç bir şərq şəhəri onlarsız keçinə bilməzdi. Şərqdən qərbə gedən çoxsaylı ticarət yolları boyunca ticarət yollarının normal fəaliyyəti üçün həyati əhəmiyyət kəsb edən yüzlərlə karvansaray tikilmişdir. Onlar yaxın şərq və mərkəzi Asiyada istirahət yerləri olub və yaşayış olmayan ərazilərdə yerləşirdilər. Bütün karvansaralar iki növə bölünürdü. Açıq və qapalı. Qapalı karvansaraylar təhlükə anında hücumu dəf edə bilən kiçik qalalar idi. Bunlar qala divarı ilə əhatə olunmuş bir və ya iki mərtəbəli binalar idi. Binaların içərisində anbarlar, tövlələr, yaşayış yerləri var idi. Açıq karvansaraylar şəhər üçün xarakterik idi. Onlar daha çox heyvanlar üçün tövlələri və ağıl, Azərbaycan dilində buna belə deyirlər, yəni malqaranın qaldığı yerlər. Yenə də tövlə kimi də götürə bilərik. Zaqon əslində onları, heyvanları qovub ora salırdılar. Zqanyali qaqbı o anlamda bunlara zaqon deyirlər. Deməli, olan mehmanxanalara bənzəyirdi. Burada hamam, çayxana və səyahətçilər üçün lazım olan digər tikililər, müəssisələr var idi. Bakıdakı Buxara karvansarayı açıq tipli karvansara nümunəsidir. O, içəri şəhərdə yerləşir və kvadrat formasındadır. İçəri həyət istirahət üçün uyğunlaşdırılıb. Burada fərdi yaşayış üçün ayrıca hücrələr, bu da Kelya Azərbaycan dilində hücrə deməkdir, var idi. Binanın bütün perimetri boyu karvansaraya heyran edici görkəm verən ala qapılar, arka sözü də ala qapı, yəni belə üstü yumru olan qapılardır, ala qapılar var. Kervansaray 15-ci əsrin sonlarında Şamaxı qapısından keçən ticarət yolunun üzərində tikilmişdir. Orta Asiyadan, xüsusən də Buxaradan gələn tacir və səyyahlar orada qalırdılar və bunun görə də xalq onu Buxara adlandırırdı.
Yəni at Buxaralıların çox gələn səyyahları, tacirləri olduğu üçün bu ad bu karvansaraya verilib. Gəlin indi suallara baxaq. Dinləmə mətninə 5 sual aiddir. Birinci sualımız, Что находился в открытых каравансараях? Yəni açıq karvansaraylarda nələr var idi? Orada bir çox şeylər sadalandı, qapalıda, açıqda. Məsələn, burada отдельные кельи для индивидуального отдыха, маленькие крепости. Bu qarışıq verilib burada. Конюшни, загоны для животных var idi, amma складские помещения не было там. Sonra S variantında pastroki uçerziyi необходимо путешественникам bani çayxana biraz yerleri fərqli yazılıb, ama hala cevabımız S variantı olacak. Mesela baxaq istəyirsiniz bir xatırlayla. Baxın, bu hissədədir. Burada bani çayxana yani bu formada verilib. Sualın cevabında ise yerler bir balaca tersinedir. Dedan bu zakretlarda idi. Yedi sklaski pomişini, konuşni kirli odaha. Yani bu da biraz karşılıklı. Açıqdan da var, kapalıdan da var. Demek birinci sualda düzgün cevabımız S olacak. İkinci suala baxaq. Какое утверждение соответствует содержанию текста? Metnin mezmununa hansı variant uygun, hansı fikir uygun gelir? A variantında yazılıb ki, həyətdə hovuz var, Şərq karvansarayına aid olan. Bu haqda ümumiyyətlə danışılmadı mətndə. Sonra V variantında, bu da Stil Vostochnogo Kvartala Novyeyin Krasotu i Izyuskunnosti Dvortsa Şirvanşahı, bu haqda da danışılmadı. S variantındakı Karavansaray были жизненно важны для нормального функционирования торговых путей. Bu mətndə keçirdi, çünki əvvəldə bu haqda danışıldı. D variantında bugün yazılıb ki, Buxar Karavansarayı restoranı və mədəniyyət mərkəzinə çevrilib. Bu haqda mətndə söhbət getmədi və yerdə də həyətdə qalereya diqqəti cəlb edir. Hansı ki, milli geyimlerden ibarettir. Bu haqda da mətində danışılmadı. Yəni, bu sualda biz elə bir fikir götürməliyik ki, o mətnin məzmununa uyğun gəlsin. Və burada da mətnin məzmununa uyğun gələn cavabımız S variantı olacaq. Baxaq, üçüncü suala da bu predloženie po tekstu. Yəni, cümlənin mətnə uyğun olaraq tamamlamaq lazımdır. Bu cümlə axırlarda var idi. Gəlin hemen hissəni tapaq mətnindən. Baxın burada po всему периметру здания расположены арки, которые придают каравансарай внушительный вид. Baxaq görək var dadır. D variantındadır. Deməli burada düzgün cavabımız D variantı olacaq. Baxaq dördüncüye. Закрытые каравансараи были похожи на маленькие крепости, чтобы. Yəni balaca qalalara bənzəyirdilər nəyə görə? Bu da əvvəldə keçdi bizdən. Gəlin o hissəyə baxaq, baxın. Который в случае опасности могли отбить нападение. Görək o cavab hardadır. Baxın, D variantında. Deməli, dördüncü sualımızın cavabı da olacaq. D. Baxaq, beşinci suala. Beşinci sualı, на какой вопрос можно найти ответ в тексте? Hansı suala mətində cavab tapmaq olar? Yəni, burada elə bir variantı götürəcəksiniz ki, o sualı verəndə cavabı mətində olsun. Yəni, cavabını mətində tapa bilək. A variantında deyir ilk karvansaray nə vaxt tikilib? Mətndə bu keçmədi. Saray sözünün mənası nədir? Hansı şəhər əvvəllər saray adlanırdı və karvanlar nə daşıyırdılar? Yəni bu dörd variantın heç birinə cavab tapmaq mümkün deyil mətndə, çünki bunların haqqında mətndə danışılmadı. Y variantında для чего строились каравансараи? Bu var idi. Hətta buradakı sualların baxardasa bak bu görürsünüz bu da elə bir kere onun cavabını verir. Yəni bu sualın cavabı mətndə var idi. Ona görə düzgün cavab kimi Y variantını götürürük. Gəlin bir daha cavabları yada salaq. Birinci sualın cavabı S. İkinci sualın cavabı S. Üçüncü sualın cavabı D. Dördüncü sualın cavabı D ve 5. sualın cevabı G. Bu bizim dinleme metnimizin sualları ve düzgün cevaplarıydı. İndi gelin okuyup anlama metinlerine bakalım. İki okuyup anlama metni olur. Her ikisi 5 sualdan ibarettir.
Birinci oxuyub anlama mətni 6-10-cu sualları əhatə edir. Və gəlin hələ birinci oxuyub anlama mətnini. Həm rusca oxuyun ki, tələffüzünü, düzgün formasını eşidə biləsiniz. Sonra onun Azərbaycanca tərcüməsini verim ki, mətni başa düşəsiniz tam olaraq ki, söhbət mətnində nədən gedir. Ondan sonra suallarla və onların cavabları ilə tanış olaq. На окраине одного города стоял небольшой двухэтажный дом. В этом доме на втором этаже жили две сестры, а на первом старый бедный художник. Bir şəhərin kənarında iki mərtəbəli kiçik bir ev var idi. Bu evin ikinci mərtəbəsində iki bacı, birincidə isə kasıb qoca rəssam yaşayırdı. Сестры были очень бедны, но жили дружно и очень любили друг друга. Художник, живущий по соседству, часто приходил к сестрам в гости и разговаривал с ними. Bacılar çox kasıb idilər, amma mehriban idilər, yəni və bir-birlərini çox sevirdilər. Qonşuda yaşayan rəssam tez-tez bacılara, burada qonaq gəlir, gosti, yəni ziyarət də edir deyə bilərik. Amma əslində gosti olduğu üçün qonaq gəlir və onlarla söhbət edirdi. Однажды осенью младшая сестра тяжело заболела. У нее появился сильный кашель, поднялась температура, ей было трудно дышать. Bir dəfə payızda kiçik bacı ağır xəstələndi. O güclü öskürürdü və hərarəti qalxmışdı. Ona nəfəs almaq çətin idi. На последний день старшая сестра пригласила доктора. Врач пришел, послушал, осмотрел больную и сказал, ей надо лежать, пить лекарства, не выходить на улицу, потому что у нее больные легкие. Son pullarına büyük bacı həkim dəvət etdi. Həkim gəldi, xəstəni müayinə etdi, onun nəfəs aldı. Burada paslaşıl, bu o anlamdadır ki, bizdə həkimlər o bir-bir nəfəs alıb verib qulaq asırlar, o deməkdir. Nəfəs almağına qulaq asdı və dedi, ona uzanmaq, dərman içmək, küçəyə çıxmamaq lazımdır. Çünki onun ağciyərlərinə soyuq olub. Hərfi götürsək, ağciyərləri xəstədir. İkinci abzasa baxaq. Старшая сестра очень жалела свою младшую сестру. Она подавала больной лекарства, была очень внимательна к ней, делала все для того, чтобы девочка поправилась. Но больной становилось все хуже и хуже. Böyük bacının kiçik bacıya çox yazığı gəlirdi. O xəstəyə dərman verirdi. Ona qarşı çox diqqətli idi. Qızın sağalması üçün hər şeyi edirdi. Ама, ну, больной становится хуже, ама хастанын халы гет-гете пистеширди, она уже не вставала, лежала на кровати с открытыми глазами и почему-то все время смотрела в окно. О артык аяга кахмырды, гözleri açık çarpayda uzanmağa da uzanırdı ve nedense devamlı olarak pencereden çöle bakırdı. Напротив стоял соседний дом, из окна была видна его желтая стена без окон. Около этой стены росло единственное дерево. Karşıda komşu ev var idi. Pencereden onun biraz böyle iki tane pencere söz olacak. Yani iz okna bıla vidna. Pencereden onun yani karşıdaki evin penceresiz divarı sarı divarı görünürdü. Bu divarın yanında yegane bir ağaç var idi. Была уже глубокая осень, и желтые листья падали на землю. Глубокая осень, burada yani payızın уже artık derinlikleri idi. Yani kışa doğru gelirdik. Başlangıcı değildi manasındadır. Ve sarı yarpaklar yere düşürdüler. На деревьях становилось все меньше и меньше. Ağacda onların sayı gitgide azalırdı. Больная девочка смотрела, как падают листья, кажется, не считала 10, 7, 5. Хасте кыз бахырды ağaçların düşmeyene ve her gün sayırdı 10, 7, 5. Она решила, что умрет, когда упадет последний лист. O karara aldı ki, yani böyle bir karara gelmişti ki, son yarpak düşende o ölecek. Старшая сестра рассказала об этом к соседу художнику. Он очень хотел помочь больной девочке. Büyük bacı bu hakta onların komşusu rəssama danışdı. Və bu rəssam da xəstə qıza çox kömək etmək istəyirdi. И вот на дереве осталось только три листа, потом остался один. Ve budur ağacda artık üç yarpak kaldı, sonra bir. Девочка грустно смотрела в окно и ждала, когда упадет последний лист. Kız kədərlə pəncərəyə baxırdı ki, sonuncu yarpağın nə vaxt düşəcəyini gözləyərək kədərlə pəncərəyə baxırdı. Non ne padal?
Оно дюшмёрдлё. Прошло 2 дня, 2 гюн кеште. Днём и ночью шёл дождь, дул сильный ветер, но лес всё ещё был на дереве. Gece ve gündüz yağış yağdı, güçlü külək, güçlü payız külək əsdi, ama yarpaq hələ də ağacda iyiydi. Potom prošla nedelya, drugaya, sonra bir həftə keçdi, daha biri. Уже выпал снег, а лист оставался на дереве. Артак гар ягмышты, ама ярпак халяда агачда иде. Девочка постепенно выздоравливала. Гыз яваш яваш тадриджан сауалырды. Когда опасность прошла, сестра рассказала ей, что это их друг, замечательный художник, ночью нарисовал лист на стене другого дома. А девочка думала, что это настоящий лист на дереве. Не вахки тахлюке таваман кешти. Бачи, яны бёй бачи, она данышты ки, onların dostu gözel ressam gece o biri evin divarına yarpak şekli çekip kız ise düşünürdü ki bu eser yarpaktır. Так доброе сердце и большое искусство старого художника спасло жизнь больной девочки. Böylece buca ressamın mehriban üreği ve büyü sanatı hasta kızın hayatını hilas etti. Bu mətnimiz idi. Məncə yetəri qədər rahat bir mətn idi. Gəlin indi suallarla tanış olaq. Altıncı sual gördüyünüz kimi dörd mülahizədən ibarətdir. Əvvəlki videolara baxmışsınızsa artıq bunu bu sualla mahiyyətiylə tanışsınız. Burada ikili cavabdır, doğru və yanlış. Mətnə uyğun olaraq verilən mülahizələrdir və əgər siz hər dörd mülahizəyə düzgün cavab versəniz, bu sizə 1 bal verəcək. Əgər üçünə düzgün cavab versəniz, bu sizə 0,5 bal verəcək. 6-1-ə baxaq. Врач сказал, что если больная не будет выполнять все его распоряжения, то умрет. Burada deyilir ki, həkim dedi ki, əgər xəstə onun bütün verdiyi распоряжение, yəni əmir demeyek, yani sərəncam kimi de onun dediklerini etmese ölecek. Bu aslında neverno olmalıdır. Çünkü hakim böyle bir söz demedi. Sadece orada deyir ki neler etmek lazımdır. 6-2 старшая сестра делала все, чтобы сестра поправилась. Bu doğrudur. Büyük bacı, yani bacının sağalması için her şey edirdi. 6-3'de yazılıb ki, hasta kıza dediler ki, axırıncı yarpağı düşende o ölecek. Ama orada böyle bir şey yok idi. Orada deyilirdi ki, o özü karara gelmişti ki, böyle bir şey olsa ölecek. Ona göre bunu niye yerine götürürük? Ve 6-4'de девочка выздоровела благодаря лекарствам. Но burada aslında bu neverona kimi cevaplanmalıdır. Çünkü burada biraz psixoloji söhbətiydi. Dermanlara göre yok. Onu elə bilin ki, rəssamın burada 5-ci abzasda deyildiği kimi büyük ürəyi xilas etdi. O yarpaq düşmədiyi üçün kız artıq düşündü ki, eğer bu son yarpak da mübarizə aparırsa, ağacdan düşmürsə, qar da yağsa, yağış da yağsa, deməli o da xəstəliyin öhdəsindən gələ bilər. Burada daha çox biraz psixoloji məqam var. Yəni bunu da ona görə Niverna götürürük, çünki mətndə bu fikir yəni Niverna kimi götürülməlidir. Baxırıq 7-ci suala. Расположите в правильном порядке события, произошедшие в тексте. Burada elə bilin ki, mətndə baş verən hadisələrin ardıcıllığı lazımdır. Birinci nə oldu, ikinci nə oldu, üçüncü nə oldu? Burada birlə başlamalıdır Zvi sestri, çünki söhbətin lap əvvəlindən iki bacıdan gedir söhbət və birlə başladığı üçün ya A-dır, ya B-dir. İkincidə yazılıb Drilistana deyilir, dörddə yazılıb Zabota starşi sestri. Burada bacı xəstələndiyi üçün birinci dördü götürmək lazımdır. Zabota starşi sestri. Sonra iki gəlməlidir. Çünki bacı qayğısına qalırdı, ama xəstənin halı ağırlaşırdı və artıq ağacda üç yarpağı qalmışdı. Sonra beş gəlməlidir xəstə qızın sağalmağı. Və axırda da, çünki bu beşinci abzasda gedir, Dobre serce художника. Ve axırda da üç gəlməlidir. Dobre serce художника. Ona görə burada düzgün cavabımız uşaqlar B variantı olacaq. Baxırıq 8-ci suala. Какого утверждения нет в тексте? Mətndə hansı fikir yoxdur?
Deməli, A variantında deyir ki, rəssam tez-tez bacıların yanına gəlirdi və onlarla söhbət edirdi. Bu fikir var. Böyük bacı kiçik bacının tez sağalması üçün hər şey edirdi. Bu da var. Son puluna böyük bacı həkim dəvət etdi. Bu da var. D variantında xəstə yarpaqların dökülməyinə baxırdı və hər gün onları sayırdı. Bu da var. Yedi isə yazılıb ki, qoca rəssamın dostları xəstə qızın ayağa qalxmasına kömək etdilər, amma dostlardan mətndə söhbət getmədiyi üçün biz bu Y variantını düzgün cavab kimi götürəcəyik, çünki mətndə bu fikir yoxdur. Baxırıq B variantına. Burada verilib ki, mətndə vurgulanan globoka sözünü hansı sözlə əvəz etmək olar? Bayaq mətni tərcümə edəndə sizə dedim ki, globoka burada biraz dərin, yəni artıq sonlara doğru mənasında gedir. Ona görə biz burada poznaya osin götürəcəyik. Yəni ranniye payızın əvvəlidir, poznaya payızın sonudur. Və globokaya da sonlara doğru olduğu üçün A variantı ilə əvəz edəcəyik. 9-un düzgün cavabı A'dır. Baxırıq 10-cu suala. Какие утверждения соответствуют содержанию текста? Hansı fikirlər mətnin məzmununa uyğundur? Больной становилось все лучше и лучше, а мастер Дорда хуже и хуже идет. Художник хотел помочь, и поэтому нарисовал лист на стене. Рассам кюмеет мастер Дорда, он говорит, диварда ярпак шекли чекли, был гетерюк. Из соседнего дома на девочку смотрел художник, он же Эвден Газа Рессам Бахарда, Беребщи Юхайда. Тёртая старшая сестра никому не хотела рассказать о болезни сестры. Вы бача Хечкима, бача Сына Хастари Хакканда Даншмах и Стэмерда, Яна Буда Мэттенда Юхайда. Вы бечта, благодаря доброму сердцу искусству художника, девочка спаслась. Вы Буда düzgün cevap kimi götürüləcək. Deməli, burada 2 və 5 düzgün cevap olacaq. Gəlin cevabları bir daha gözdən keçirək. 6-1 V, 6-2 A, 6-3 V, 6-4 V. 7-ci sualda düzgün cevabımız V, 8-ci sualda düzgün cevabımız Y, 9-cu sualda düzgün cevabımız A ve 10-cu sualda da düzgün cevaplarımız olacak. 2. ve 5. cümleler. Bu birinci okuyup anlama metnimiz idi. Gəlin indi sizin de ikinci okuyup anlama metnimize keçək. Burada da 11-15. suallar olacak. Gəlin yine ilk önce metinle tanış olaq, ondan sonra suallara baxaq. Есть тысяча причин, по которым человек живет или стремится жить в городе. Люди окружают себя камнем и бетоном, асфальтируя улицы. Они оставляют участки живой земли. Gördüğünüz gibi burada nökteler var. Demek ki sualların birinde nese bu nöktelerin yerine biz nese koyacağız. İnsanın şehirde yaşamasının veya yaşamağa can atmasının min bir səbəbi var. İnsanlar özlərini daş və betonla əhatə edir, küçələri asfaltlayırlar, canlı torpaq sahəsi saxlayırlar. На этой земле они посадят цветы или они обязательно вырастят на ней деревья. Bu torpaqda onlar mütləq gül və ya ağac əkəcəklər. Деревья не только увлажняют и очищают воздух, но и обогащают они воздух кислородом. Ağaclar yalnız havanı nemlendirip temizlenir, hem de havanı oksigenle zenginleştirirler. Деревья защищают человека от солнечной радиации, ветра, городского шума, а также убивают болезнетворные микробы. Ağaclar insanları güneş radyasyonundan, külekten, şehir seskinden koruyor, hemçinin hastalığı türeden mikropları öldürürler. Как живут деревья в городе? Поют ли на их ветвях птицы? Şəhərdə ağaclar necə yaşayır? Onların budaqlarında quşlar oxuyur mu? İkinci abzasa baxaq. Сегодня человек только он один отвечает за все на земле. Bugün insan yalnız o tək yer üzündəki hər şey üçün cavab verir. Тысячи лет он боролся с природой, как за воздух, окружающий нашу планету, так и за океаны, за леса и реки, за все, что живет в ней. Min illər boyu o təbiətlər bizi əhatə edən hava, okeanlar, meşe ve çaylar onun içinde yaşayan her şey için mübarizə aparır. Эту свою ответственность человек не может передать никому, потому что только он один наделен высшей силой, силой разума.
А значит, поступки его должны быть разумны и человечны. Bu məsuliyyəti insan heç kimə ötürə bilməz. Çünki yalnız o tək olaraq ali, burada yüksəkdə deyə bilərik, gücə, yəni ağıl gücünə sahibdir və deməli onun hərəkətləri ağıllı və insanpərvər olmalıdır. Кто же этот человек? Это все мы вместе и каждый в отдельности. Kimdir bu insan? Bu biz hamımız birlikdə və hər birimiz ayrı-ayrılıqdayıq. Все будущие государственные деятели, которым суждено взять на себя ответственность за судьбы народов, все великие ученые, писатели, философы, имена которых никому еще не известны, все они сегодня сидят за школьными партами. Bütün gələcək dövlət xadimləri, hansılar ki xalqın taleyi üçün məsuliyyət daşıyacaq, bütün böyük alimlər, yazıçılar, filosoflar, hansıların ki adları hələ heç kimə məlum deyil, onların hamısı bugün məktəb partaları arxasında otururlar. Не надо думать, что ответственность за природу придет к ним в дальнейшем. Нужно воспитывать в себе чувство ответственности за землю, листву, траву, юности. Deməli, təbiətə görə məsuliyyətin sonralar, yəni gələcəkdə onlara gələcəyini düşünmək lazım deyil. Torpağa, yarpaqlara, otlara məsuliyyət hissini hələ gənc yaşlarda özündə tərbiyə etmək lazımdır. Кто не воспитал эти чувства в юности, тот не научится этому в зрелые годы. Kim ki bunu gənc yaşlarında özündə yaratmayıb, yetkinlik yaşında da bunu öyrənə bilməyəcək. Поэтому мы должны сделать все, чтобы шелест листвы и птичьи голоса заглушали все остальные шумы. Buna görə də biz yarpaq fışıltısının və quşların səsinin bütün başqa səsləri batırması üçün hər şeyi etməliyik. Bu bizim ikinci mətnimiz idi. Gəlin suallarla tanış olaq. Yenə gördüyünüz kimi 11-ci sual 4 mülahizədən ibarətdir və mülahizələrinə tanış olaq. 11-1-də nazariyə sivilizasiya v epoxu axotu i sabirательства человек полностью зависел от внешней среды. Mətndə bu haqda danışılmadığı üçün biz bunu неверно cavabı ilə cavablandıracağıq. 11.2. Загрязнение атмосферы влияет на глобальное потепление и изменение климата на планете. Baxın uşaqlar, bu həqiqətən ola bilər. Amma mətndə bu keçmədiyi üçün biz bunu неверно cavabı kimi götürəcəyik. Bizə əsas burada mülahizələrdə согласно тексту, yəni mətnə uyğun olmalıdır. 11.3. Удобрения не только приносят пользу, но и могут нанести. Burada da ətraf mühiti ziyan verə bilər. Udabrenya da gübrələrdən gedir söhbət. Bu haqda da danışılmadığı üçün biz bunu da неверно cavabı ilə götürürük. 11.4-də деревья обогащают воздух кислородом, убивают болезнетворные микробы. Bu верно cavabı ilə, çünki bayaq orada biz bunu oxuduq və tərcümə etdik. Bu fikir var idi. Deməli 11-də cavablarımız 3 dənə V-də неверно və yalnız 11-4 A olacaq. 12-yə baxırıq. Hansı bağlayıcılar birinci abzasdakı nöqtələrin yerində olmalıdır? Gəlin baxaq. Baxın, burada indi bunu qoymaq üçün gəlin yenə bir buna baxaq. Deyir ki, insanlar özlərini daş, betonla əhatə edirlər, küçələri asfaltlayırlar. Burada amma olmalıdır. Amma onlar biraz torpaq sahəsi də saxlayırlar ki, burada güllər, ağaclar əksinlər. Və burada da amma bağlayıcısı bir ikidədir, bir də dörddə. No amma deməkdir, adnaka da normalda həmişə amma mənasında işlənir. Və ona görə də burada cavab olaraq 2-4 V variantındadır və biz V variantını götürəcəyik. 13-cü sualda dополнительное предложение. Cümləni tamamlayın. Bu da mətnə görə tamamlanmalıdır. Человек не может свою ответственность передать никому, потому что только он наделен высшей силой разума. Çünki o, bunu da mətnə görə tamamlamalıyım uşaqlar. O da, baxın buradadır. Bu cümlədir. Yəni, bir iki söz çıxarılıb, amma ümumilikdə bu cümlədir. O bilirlər,
Mesela потому что он самый умный. Biz belə deyək ki, bunu mətnə görə tamamlayacağımız üçün mətnə uyğun götürməliyik. Zışitit, yani ehtimal kimi bunlar, конечно, hamısı ola bilər. Ama gördüyünüz kimi cümləni də sizə göstərdim. 13. sualda bunun ardıcı biz Y variantını götürməliyik. Baxırıq 14. suala. Какое утверждение не противоречит содержанию текста? Противоречие, uşaqlar, ziddiyyətdir. Yəni, ziddiyyət təşkil edir. Amma qarşısında bunun niyə olduğu üçün əksi olacaq. Yəni, hansı bu variantlardan biri? Mətndə var. Yəni, mətnə uyğundur, qanunlar uyğun olmayacaq. A'da deyir ki, человек полностью зависит от природы. Mətndə bu haqda danışılmamışdı ki, insan tamamen təbiətdən asılıdır. V'de нужно в юности воспитывать себе. Bu da axırlardaydı uşaqlar. Əgər diqqətlə baxdınızsa, baxın budur. Və əslində elə düzgün cavabımız bu idi. Amma gəlin o birilərə də baxaq. Burada yazılıb ki, nəsə kənd təsərrüfatı ilə əlaqəli bir şeydir. Burada insanın ətraf mühitə təsiri qlobal masşetlər qəbul edib. Y-də də deyir ki, nə qədər biz çox təsir etsək, o elə də aktiv formada bizə cavab verəcək. Yəni bunlar mətndə yox idi, mətndə V variantı keçirdi, ona uyğundu. Ona görə də 14-də V variantı götürəcəyik. Baxırıq 15-ci suala. На какие вопросы можно найти ответ в тексте? Hansı suallara mətndə cavab tapmaq olar? Birinci sualda какими должны быть поступки человека? Bu var idi. Yəni nə etməlidir, nə etməlidir, qorumalıdır o bu. Bu bizim mətndə olduğu üçün, yəni bunun cavabını tapa bilirik mətndə. Yəni onu atvetsin, belə eləməlidir, elə etməlidir dediyim kimi, yəni bir çox yerdə buna cavab tapa bilərik. Ona görə daha bütün mətni göstərmədim. Yəni bir neçə hissəsində bunun cavabını tapmaq olar. Ona görə biri götürürük. Что такое чувство долга? Bu haqda mətndə danışılmadı. В чем проявляется чувство долга? Bu da yox idi. Dördüncüdəki, как связан между собой долг и совесть? Aslında bunlar üçü də tamamen mətndə uyğun olmayan bir şey idi. Və beşdə de kto отвечает за все на земле? Bu da laf əvvəllərdə idi. Yəni, человек отвечает за все на земле. Yəni, bu iki suala biz cavab tapa bilirik. Bak, buradadır. Zavsiyat ve şayet çilebi kaldı. Heç kime deyir ötürə bilmir. Burada da düzgün cevap kimi bir ve beşi götüreceğiz. Gəlin bir daha cevapları size hatırladım. 11'de 11 1 ve 11 2 ve 11 3 ve 11 4 A. 12. sualda düzgün cevabımız ve 13. sualda düzgün cevabımız Y. 14. sualda düzgün cevabımız V ve 15. sualda da düzgün cevaplarımız oldu 1 ve 5. Bu bizim ikinci okuyup anlama metnimiz idi. Gelin uşaqlar indi. 5 tane bizim test üsulu suallarımız olur. Onlara baxaq. 16. sualda dopunti predlojini. Bu nöqtələrin yerine hansı fikir uygun gelirse bunlardan birini de koya bilərik, ikisini de koya bilərik, üçünü de. Çünkü variantlarda görürsünüz ki, iki de var, üç de var. Deməli, burada söhbət gedir ki, o bilet alacak. Yani, əgər bura gələ bilər. Birinci de, если ее сестра захочет пойти с ней. Əgər onun bacısı onunla getmək istəsə konserte. İkide yazılıb ki, necə ki onun bacısı gedəcək. Yəni, məntiqsiz bir formadır. Üçüncü de, если bu yazılıb. Mən bunu dərslərdə de demişəm. Если bunu koymaq üçün cümlənin bu biri tərəfində de olmalıydı. Həm keçmiş zaman ona kupila bu bileti. Если bu с ней пошла ее сестра на концерт. Ve burada o hissə olmadığı üçün biz üçü götürə bilmərik. Dörtte, поэтому с ней пошла, buna göre gitti. Olmaz. Потому что с ней пойдет, yine hardasa uygun gelirdi, ama bu forma uygun gelmir. Ve beşinci de, bacısıyla birlikte gitmek üçün ki bacısıyla birlikte gitsin. Demek ki burada birinci ve beşinci
sıradaki cümleler bu nöktenin yerine uygun gelir ve o da bizde ye variantında olduğu için 16'nın düzgün cevabı ye olacak. 17'ye bakırıq, metin qurmaq lazımdır. Variantlar verilib. Metinlerin quranda həmişə çalışın, söhbətin nədən getdiyini birinci onu təyin edin. Ondan sonra belə variantlarla veriləndə biraz daha rahatdır. Çıxma niyyəti de inanda tapa bilərsiniz, əgər biraz çətinlik çəkirsinizsə. Amma dili yaxşı bilirsinizsə tutmaq da olur. Deməli, söhbət başlamalıdır 4-lə. Çünki burada deyir ki, bugün biz Bakı boyu ekskursiyaya yola düşəcəyik. Yəni söhbət nə eləsə əsas bir mövzu ilə başlamalıdır. Əsas da budur. 4-lə başlayan da burada 3 tane variantımız var uşaqlar. İkisi sonra 5-ləndir, biri 3-ləndir. Gəlin birinci 3-ə baxaq. Burada deyir ki, zatim mi muzey kavra. Zatim yadınızda kalsın, sonra demektir. Ama neyse bitirenden sonra. Ve dörtten sonra artık bildik ki, üçün gelmeye mümkün değil. Demek bu ikisinden biri olacak. Beşte yazılıb ki, evvelce biz içeri şehri ziyaret edeceğiz. Çok güzel. Ve biri baksaq, yazılıb ki, ekskursiyamızı bitireceğiz. Demek bunu götürebilmərik. A da çıktı. İki de yazılıb ki, orada Şirvanşahlar Sarayı'nın memarlık kompleksi yerleşir. Demek biz 5'ten sonra 2'ni koyabiliriz. 2'den sonra da 3 gelir, sonra biz Xalça Müzesi'ne gideceğiz ve ahırda da 1 gelir ve ekskursiyamızı bulvar boyu gezinti ile tamamlayacağız. Demek burada düzgün cevabımız şuralar 17'de olacaksa, aslında çok rahat da sualdır. İnşallah yalnız düz yazarsınız. Bakırıq 18'e, bunlar paronimle bağlı bir suallardır. Görürsünüz, farklı yazılıb paronimler. Belə formada da düşme ihtimalı ola bilər. Keçen dəfəki sınavdaki kimi de düşe bilər. Burada artık yani düzgün işlenip ya düzgün işlenmeyip ona fikir vermek lazımdır. A variantında yazılıb ki, obladat skrytnym charakterim, yani kapalı bir charaktere malik olmak. Bu skrytny skryty bizde əvvəllərdə olub. Baxın, burada açmışam. Sizin üçün skrytny özünə qapanmış, daha çox canlılarla əlaqəli bir formadır. Skrytny isə üstü örtülü, qapalı anlamda gedir. Və burada da xarakterdən söhbət getdiyi üçün olacaq skrytny, yəni etap pravilnə. Bizdən niyə pravilnə istəyir? V variantında это был человек отсталый, костный. Belə deyək, kitabda bəzi paronimlər var ki, bizim kitabda paronimlər həddindən çox olduğu üçün, yəni kimdə kitabımız varsa bilir ki, orada bol formada paronim var, amma hamısını ora daxil etmək biraz kitabın belə deyək də ölçüsü baxımından qeyri-mümkündür. Ona görə bu paronim bizim kitabda yoxdur. Bizim kitabda sadəcə kosnay, kostinoy var. Bu biraz onlardan fərqlənir. Kosnay geride kalmış anlamındadır. Ve bunu da öğrenmiş oldunuz. Bəzi kitabda olmayan paronimleri de sınavda salacağım ki, başka paronimleri de öğrenmiş olasınız. Ve burada da hiçbir problem yoktur. Yani bu geride kalmış. Kosnay da bunun belə deyə, sinonim bir formasıdır. S'de dajlivые dni, dajlivые yağışlı demektir. Bu kitabda ben burada prosto Kosna Kostino'yu ele bele açmıştım sizin için ki. Yani bunu Kosna'yla karıştırmayasınız. Kosna sümükle alakalıdır. Bu sümükten düzeltilmiş. Bir de var bakın bu tığsız olan Kosna. O da dediğim kimi etalet geride kalmak. Demek ki bakaq dajlivые dajlivые yağışlı demektir. Esasen zamanla alakalı olur. Mesela yağışlı gün, seher, hava, payız, kış, mövsüm. Drzivoy ise yağışın özü ile, mesela bulud ola bilər, su ola bilər, damla ola bilər və yaxud yağışdan qorunmaq üçün zont ola bilər, plaş ola bilər. Və burada da söhbət günlərdən getdiyi üçün, baxın, zamandır, ona görə yağışlı düz verilib. Baxırıq D variantına. Bu zarazitimli, bu da bizim kitabda yoxdur. Baxın, bir var zarazitimli, bir var zarazni. Bunu derslerde çox karşımıza çıxdıqca izah etmişəm. Kimin yadında qalıbsa çox gözəl, kimin yadında deyilsə
indi burada izah da qulaq asa bilər. Deməli uşaqlar, zarazni bu əslində burada zarazni balezin olmalıdır. Zarazni bu bizdə yoluxucu mikrob qapan xəstəliklə əlaqəlidir. Məsələn, kimsə qrip olubsa, ondan sizə qrip keçirsə də zarazni əkaz bu balezin. Zarazitsinni isə bu keçici, amma bilirsiniz nə anlamda. Məsələn, kimsə gülürsə, elə bir gülüşü var ki, bu zarazitsinni smiyotsa və siz onun gülüşünə baxırsınız, siz də başlayırsınız gülməyə. Bu zarazitsinni o anlamdadır. Kimdənsə, məsələn, bir şey edir, siz də mexaniki başlayırsınız onunla birlikdə onu təkrar etməyə. Ədə zarazitsinni. Xəstəlik isə olacaq zarazni. Deməli, burada olmalıdır zarazni paronimi. Ve neprawilny variant kimi biz burada D variantını götürürük. Gəlirik indi, o da səhv etmirəmsə, bəli kitabda olmadığı üçün göstərə bilmədim sizə. Bu da yoxdur kitabda. Var personal, var personaj. Bunlar da bax belə bir paronimdir. Burada əslində düzdür. Personaj hər hansı bir əsərin qəhrəmanıdır. Personal isə hardasa işləyən işçi heyətidir. Və burada da Y variantında deyir ki, xəstəxanada təcrübəli personal işləyir. Yəni bu da düzdür. 18-də deməli səhv cavabımız olacaq. D, burada zarazitsinin yerinə zaraznuyu balezin olmalı idi. Baxırıq 19-cu suala. V prim značeniya upotrebleny slovosочетания. Primo značeniya həqiqi məna deməkdir və burada hansı sözlər həqiqi mənada istifadə olunub. Zolotaye volosy, qızıl saçlar, bu perinosnidir, məcazidir. Zolotoy kubok, bu həqiqidir, çünki kubok zolotadan, qızıldan olur. Tyazhelaya zadacha, tyazhelay ağır deməkdir. Tyazhelaya zadacha bu ağır, çətin anlamında gedən, əslində ağır, biz burada zadacha tapşırığın ağırlığını hiss etmədik, edib perinosnaya. Tyazhelay vzglyad to zhe samoye, kimsə belə bir sizə çox belə sizi əzəcək formada baxdı. Bu da perinosun značeniyidir. Yəni nə üçü, nə dördü götürmürük. Hələ ki bir dənə ikini götürürük. Sonra xolodnaya voda suyun soyuqluğunu hiss edirikmi? Edirik. Xolodnaya vetr küləyin soyuqluğunu hiss edirikmi? Edirik. Deməli bu olacaq bizdə nə? Primo značeniye. Deməli burada düzgün cavabımız olacaq A variantı 2, 5 və 6. Keçirik 20-ci suala. 20-ci sualda da predloglar qoymalıyıq bura. Deməli, большое место в творчестве, yaradıcılığında, yəni içində, ona görə bu predloqu qoyuruq. Qarayeva занимает музыка к кинофильмам. Filmlərə yazılmış, yönəlmiş musiqi. К predloqunu qoyuruq. O biri cümlədə də вместе с композитором Гаджиевым, kompozitor bəstəkarla birliktəlik də həmişə s predloqu ilə istifadə olunduğu üçün bura s predloqunu qoyuruq. Вместе с композитором Ганжиевым он создал патриотическую поэму «Vətən». Burada da yenə düzgün cavabımız olacaq A variantı. Bu bizim ümumi sınaq 2-nin izahları idi. Burada esselərə aid mövzular da var. Onu artıq sınaqda özünüz yazacaqsınız. İnşallah çox gözəl bir formada da yazarsınız. Hamınıza bol uğur, bol şans arzulayıram. Növbəti sınaqlarda görüşənə qədər sağ olun, Allah amanında qalın.